Ve bir geliş gəliş qalır ki, insanlar dede baba yurduna gelip gelmesi. Bunun için de en yaxşı təyyarə de hesab edirəm. Ve bunu da gücü çatmayanlar avtobus vasitəsilə İran vasitəsilə Naxçıvana keçirlər. Zəngəzur dəhlizinin açılması yalnız Ermənistan və Rusiyaya lazımdır. Bu sözleri Kanal 13-ə müsahibəsi zamanı Ədalət Partiyasının sədr müavini tanınmış pedagog mütəllim Rəhimli deyib. Onun sözlərinə görə Rusiya bu dəhlizin açılmasında maraqlıdır. Ona görə ki, bu yolla Ermənistan blokadadan çıxarılacaq. Buna görə də Azərbaycan xalqının diqqətini boş və mənasız bir platformaya cəlb edirlər deyə Rəhimli əlavə edib. Azərbaycan iqtidarı Dağlıq Qarabağda olan problem artıq yavaş-yavaş yüzə çıxır və bu problemdən ictimaiyyətin diqqətini yayındırmaq üçün Zəngəzur məsələsinin koridorunun həll olunacağını və bunun üçün də çox sərt danışdığını, əlini stola vurduğunu gördük. Bu tamamilə mənasız şeydir. Bu platforma Zəngəzur dəhlizinin açılması kimə lazımdır? Ermənistanı və Rusiya. Azərbaycan iqtidarı da bunu bilir. Çünki regionda bütün məsələləri Rusiya həll edir. Rusiya da bu koridorun açılmasında maraqlıdır. Bunun iqtisadi maraqlarına cavab verir. Ermənistanı bu blokadadan çıxaracaq. Bu Ermənistanın blokadadan çıxarılması üçün ilk zərur addımdır. Və ona görə də heç nədən Azərbaycan xalqının diqqətini tamamilə boş və mənasız bir platformaya cəlb ediblər. Bu platforma nədən ibarət olacaq? Azərbaycan milyonlarla vəsait tökəcək ki, oradan deməli yol çəkilsin, dəmir yolu çəkilsin. Biz bunu şahidiyik. Dünyada en bahalı yolu Azerbaycan iktidarı aeroport yolu kimin tanınan bu yolda çekti. 1 kilometre 30 milyon dolardan baha başa geldi. Ve ben inanırım ki bu Zengezur dəhlizinde olan yolda təxminən elə bir qiymətə başa geldi. Bu da iktidarın korrupsiya əməli ilə bağlı olan bir məsələdir. Bunda maraqlıdır. Çünkü onun hesabatı ilə bağlı xalqa heç bir bilgi verilmir. İkinci bir tərəfdən də buna Naxçıvanda yaşayan əhalimizin marağına uyğundur, nə də Azərbaycan digər hissəsində yaşayan əhalinin marağına uyğundur. Heç bir cavab vermir. Yəni, ticarətlə məşğul olan şəxs bir tıra yükünü doldurub Naxçıvandan İran vasitəsilə Azərbaycana keçirə bilər, Azərbaycandan da Naxçıvana keçirə bilər. Və ikinci bir tərəfdən də bu Azərbaycanın iki torpaq sahəsi arasında o qədər də belə böyük ticarət əlaqələri yoxdur. Çünki Naxçıvanı Türkiyə və İran ərzaq məhsullarından təmin edir, geyim, yüngül sənaye məhsullarından təmin edir. Və bir geliş-gəliş qalır ki, insanlar dədə-baba yurduna gelib gəlməsi, bunun üçün də ən yaxşı təyyarədir hesab edirəm. Və bunu da gücü çatmayanlar avtobus vasitəsilə, İran vasitəsilə Naxçıvana keçirlər. Mən elə gəlir ki, son zamanlar ortaya atılmış və bir qədər də şişirdilmiş Zəngəzur koridorunun yaradılması ilə bağlı belə pseudo Zəngəzur platforması İctimaiyyətin başını qatmaqdan başqa bir şey deyil. Azərbaycan xalq buna yox deməlidir. Bu platforma Ermənistanın blokadadan çıxarılmasına xidmət edir. Bu platforma erməni xalqının marağına xidmət edir. Ermənistan dövlətinin marağına xidmət edir. Rusiyanın marağına xidmət edir. Bunun Azərbaycanın marağına heç bir xidməti yoxdur.